Ekvador'da silahlı hücum nəticəsində ölən 35 yaşlı bir iş adamının dəfn mərasimində qeyri-adi hadisə baş verib. Big As son xəbər azasından xəbər verir ki, mərhumun sevgilisi kütlənin qarşısında tabutun üstünə çıxaraq rəqs edib. Dəfn mərasimində iştirak edən izdihamın qadını alqışlarla müşayiət etməsi isə hər kəsin diqqətini çəkib. Video Twitter istifadəçilərini ikiyə bölüb. Bəzi istifadəçilər qadının etdiklərini doğru olmadığını iddia edərkən, bəzi istifadəçilər qadının sevdiyi kişini bu şəkildə yola salmaq istədiyini söyləyib. Paylaşıma 100 min bəyənmə gəlib.